Salam, hər vaxtınız xeyirli və uğurlu olsun dəyərli izləyicilərimiz. Biz məzəl olanlar həftənin ikinci günündə də yenidən sizlərləyik. Gəlmişik ki, simanıza təbəssüm bəxş edə bilək, evinizə isə xoş əhval ruhiyə gətirək. Elə ona görə biz məzəl olanlar vaxt itirmədən başladı. Siz məzəli olanlar verilişinə hər zaman olduğu kimi Fitaton uşaq şampunlarının sponsorluğu ilə baxırsınız. Fitaton uşaq şampunları istifadəsi zamanı uşaqların gözlərini qətiyyən yandırmır. Çox köpüklənir və tezliyi olur. Tərkibində olan yatıq qanqal ekstraktı səpkilərin və qaşınmanın qarşısını alır. Saçları ipək kimi yumuşaq, parlaq və kəpəksiz edir. Sevimli dörd ayaqlıların maceraları bitmir ki, bitmir. Hətta qaldığı yerdən davam edir. Qadınlar çox yaradıcıdır. Qarşılarına məqsəd qoyduqları zaman olmaz dediklərimizi də bacarırlar. Baxın, hər tərəf sudur, amma onlar üçün imkansız deyə bir şey yoxdur. Bilirsiniz ki, yalnız biz insanların dostları olur və birlikdə vaxt keçiririk. Yox, əlbəttə ki, bizim dostlarımız heyvanların da elə ən yaxın dostları olur. Yeniyetmələr yeni iş başındadır, həm də macera axtarışında. Bilirsinizmi ki, yeni bowling oynama metodları kəşf olunub. Hələ tanış deyilsiniz, baxın, izləyin, bu dostumuz bizi tanış edəcək. Yusif isə bizə yemək pişirməyin sirlərini öyrədəcək. Elə deyil, Yusif? Thank you.
sağlamlıqdır və biz qadınlar üçün çox önəmlidir. Ona görə ki, çalışır ki, formada qalar. Amma bir şey ilə etiraf etmədən keçməyəcəm. Bu etiraf o etirafdır ki, qadınlar bir yerə düşəndə idman yaddan çıxır, söhbət başlayır. İndi sizə göstərəcəyimiz videoda isə həmən bu problemə çara tapıblar. Necə? İzləyək. Belə bir deyim var, deyirlər ki, döymə taxta qapımı, döyməyim dəmir qapını. Bax, bu videonu izləyəndə nədənsə mənim yadıma o deyim düşdü. Bəzən düşünürəm ki, biz qadınlar çox fədakarıq. Belə ki, həm ev işlərinə, həm də uşaqların qayğısına qalmaqdan mahir ustayıq. Deyəsən, bizim sehirli güclərimiz var bu barədə. Bax, indi izləyəcəyiniz videodakı balaca qızcığaz, deyəsən, qadın olmağın, xanım olmağın məsuliyyətini indidən dərk edir və öz dilində etiraz edir. Rəqs etmək qabiliyyəti hər kəsdə eyni olmur. Bəziləri bunun məktəbini keçir, bəzilərinin isə ruhunda olur rəqqaslıq və yaradıcılıq. Elə bu videodakılar kimi. Hatırladaq ki, siz məzəli olanlar verilişinə Hitaton uşaq şampunlarının sponsorluğu ilə baxdınız. Hitaton uşaq şampunları həm qızlar, həm oğlanlar üçün yalnız təbii məhsullar istehsal edən Herbaflora firması tərəfindən istehsal edilmişdir. Bu təbəssüm ki var, o qədər xeyirlidir, o qədər xeyirlidir, həftə boyu xeyrindən danışsam az qalar. Elə ona görə biz də həftə boyu çalışırıq ki, təbəssümü simanıza və evinizə qonaq gətirək. Bugünlük isə məzəli olanlar bu qədər. Gedirik, gedirik ki, sabah eyni saatda və eyni məkanda yenidən sizlərlə görüşək. Bu zaman çərçivəsində həyatınızda baş verən maraqlı məzəli anları çəkməyi və bizə göndərməyi unutmayın. Hətta sevdiklərinizi, özəl günlərini də bizim efrimizdən təbrik edə bilərsiniz. Sizinlə mən idim, Nübar Əbil qızı. Sabah eyni saatda və eyni məkanda Space TV-də görüşərik.